altı burada şüşə bank eləmişik və üzərinə yazmışıq. İçində nə var? Deməli, bunun içərisində plastik. Bir qırıq, plastikin qırıq. Qoyursunuz bura və bu torpaqlı içərisi, nəm torpaq edirsiniz. Plastik qoyursunuz onun içərisində. Nəyini? Çürümənin sürətini öyrənəcəyik, təcrübə edəcəyik. Sanki bir alimsiz, laboratoriyadasınız və siz çürümənin sürətini öyrənəcəksiniz. Və yazacaqsınız vərəqdə. Məsələn, deyək ki, 5 gündən bir yoxladım. Rəngi dəyişdi, hansı dəyişikliklərə belə gəldi, çürümə necə baş verir? Bir ay arasında. Sənədləşdirirsiniz. Məsələn, bunun üstünə yazılıb qəzet. Kağız parçası. Vacib döyüş qəzetədir. Kağız parçası bu bir ay ərzində hansı şəkildə çürüdür.